Prezident Əməliyev fevralın 20-sində İtaliya Respublikası deputatlar palatasının sədri Roberto Ficoli ilə görüşüb. Prezident Əməliyev İtaliya dövlət səfərinə dəvət olunmasına görə təşəkkürünü ifadə etdi. Dövlətimizin başçısı bildirdi ki, səfər çərçivəsində bu gün imzalanan və sabah imzalanacaq sənədlərin sayı 25-dən çoxdur. İmzalanan sənədlər içərisində çoxölçülü strateji tərəfdaşlığın gücləndirilməsinə dair birgə bəyanat xüsusi əhəmiyyətə malikdir. Bu bəyanat təsdiq edir ki, Azərbaycan və İtaliya strateji tərəfdaşlardır. İtaliya iqtisadi sahədə Azərbaycanın bir nömrəli tərəfdaşıdır. Ölkələrimiz arasında ticarət dövriyyəsi çox şaxəlidir və daim genişlənir. İtaliya şirkətləri Azərbaycanda iqtisadiyyatın müxtəlif sahələrində, xüsusilə də qeyri neft sektorunda çox geniş təmsil olunurlar. Səfər çərçivəsində keçiriləcək biznes forumda aparılacaq müzakirələr və əldə olunacaq razlaşmalar ölkələrimiz arasında ticarət dövriyyəsinin daha da artmasına təkan verəcək. Cənab bu Qafqaz ölkələri arasında İtaliyanın ticarət dövriyyəsinin 92 faizi məhz Azərbaycanın payına düşür. Hazırda Azərbaycan ilə İtaliya arasında ticarət dövriyyəsinin həcmi 6 milyard dollardan artıqdır. Tap layihəsini başa çatmasından sonra bu rəqəmin daha da artması gözlənilir. Tap layihəsi vasitəsilə Azərbaycan təbii qazı İtaliya bazarına daxil olacaq. Dövlətimizin başçısı bildirdi ki, parlamentlər arası əlaqələr əməkdaşlığımızda çox mühüm əhəmiyyət kəsb edir. Bu yaxınlarda Azərbaycanda parlament seçkiləri keçirildi. Azərbaycan və İtaliya parlamentləri beynəlxalq təşkilatlar çərçivəsində də əməkdaşlıq edirlər. Prezident Lam Əliyev Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı Azərbaycanın mövqeyini bir daha diqqətə çatırdı. Dövlətimizin başçısı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ Münaxişə ilə qədər İtaliyanın mövqeyini yüksək qiymətləndirdi. Prezident Əliyev strateji tərəfdaşlığın gücləndirilməsi ilə bağlı birgə bəyannamədə İtaliyanın ölkəmizin ərazi bütövlüyü, suverenliyi və sərhədlərinin toxunulmazlığına ifadə olunan dəstəyinin, müzakirənin BMT və ATƏT-in müvafiq sənədlərinə əsasında həllinə dair mövqeyinin təqdir olunduğunu qeyd etdi. Həmçinin İtaliyanın Azərbaycanın Avropa İttifaqı ilə əlaqələrinin inkişafına verdiyi dəstək yüksək qiymətləndirildi. Deputatlar Palatasının sədri Roberto Fiqo Azərbaycan-İtaliya arasında əlaqələrin xo xarakteri daşıdığını qeyd etdi. O, Azərbaycanın İtaliyanın mühüm ticarət tərəfdaşlarından biri olduğunu vurğuladı. Bu səfərin iki ölkə arasında münasibətlərin daha da inkişafına və dərinləşməsinə ciddi təkan verəcəyini bildirdi. Dövlətimizin başçısı Roberto Fikonu Azərbaycana səfərə dəvət etdi. Deputatlar Palatasının sədri müəssif vaxtda ölkəmizə səfər etmək arzusunda olduğunu dedi. O, əminliyini bildirdi ki, sabah keçiriləcək biznes forum və imzalanacaq sənədlər İtaliya ilə Azərbaycan arasındakı əməkdaşlığın inkişafına yeni təkan verəcək. Deputatlar Palatasının sədri qeyd etdi ki, şirkətlərin Azərbaycanda müxtəlif layihələrdə iştiraki onların texniki biliklərinin ölkəmizə ötürülməsi baxımından da mühüm əhəmiyyət kəsb edir.